Buat nə qədər acıdır acı Bəzən itibaxır, bəzən qıyqacı Şirin taleyindən alır bir kəsi Onun yad ellerdə qalır çörpəsi Kimisi qışqırır, qəhqəhə çəkir Kimisi kamudur, göz yaşı tökür. Kimsi vüsalına çatıp sevinir, kimsi dərtdlidir, daim kəsdədir. Çor olsun gözləri bu kainatın. Söyləyin, söyləyin mənası nədir həyatın? Deyirlər sevənlər olurlar xoşbəxt, ancaq olmadı o günlər bizlərə qismət söyləyin söyləyin bu işdə kimdir müqəssir əvvəldən axıra söyləyin bir-bir söyləyim ey dostlar söyləyim hardan cavan bir ailənin dağılmasından sevdi cavan oğlan gözəl bir qızı tutdu özünə əbədi o bəxtdulduzu sevgi ilə öyünüb fərəhlendilər axır məqam çatdı bir evləndilər bucuz ailənin artırdır sayı ilahi verdi onlara bir evlad payı yaşadılar onlar beş il bir yerdə bir gün oğlan düşdü sağalmaz dərdi Qəzadır, baş verdi. Kim günahçıdır? Bəlkə də o gəncin günahı vardı. Puşsuz gətirdilər xəstəxanaya. Bircə əlaç qaldı. O bir çaraya. Ətinə işlədi cərrah bıçağı. Dizindən kəsdilər iki ayağı. Belə olacağını axı kim bilərdi? O yazıq nə qədər əzab çəkərdi. Bir gün həkim xəstəni pərişan gördü. Xəstə ilə görüşə icazə verdi. Çarpayə önündə ata-anası bir də durdu gəncin körpə balası. Gənc ata körpə ilə qucaqlaşdılar. Ağladı qohumlar, ağladı yadlar. Ağladı oğlun ata-anası. Bağrına bastığı körpə balası. Ağlayır, qışqırır, ata qalx deyir. Sanki bu fəryadı dağlar dinləyir. Sakitlik otaqda yarandı bir an. Gəlin daxil oldu. Elə bu zaman hamı nəzər saldı heyrət içində Gəlinin ağ paltarı var rəyinində Kəndiyi paltar dizindən gödək Görəsən Allah ona anarımı kömək Boynunda asılıb qızıl zəncirlər Barmağında parlayır qoşa üzüklər Gəlin nə ağladı, nə göz yaş tökdü. Nədənsə sakitlik otağa çökdü. Başını qaldırıb quru dili ilə o bədbəxt qastaya söylədi belə: İncimə, əzizim, özün söyləsən, bu para bədənlə kimə gərək sən? Bu gündən lazımdır nazını çəkmək. Kəstirib yanını göz yaşı tökmək Sən o insanlara vermə ağlını götür yanında saxla körpə oğlunu Mən isə axtarım öz sirdaşımı niyə bu çeyləyim cəvan yaşımı Gəlin bunu deyib otaqdan çıxdı hüslə qəzəblə qapını çırpdı Oğlansa qalmışdı həsrət içində. Həttə ki ayaqsız, dəhşət içində. Düşündü o hardan tapa qayğını? Oxudu böydə körpə oğlunu. Budurma həyatda sevgi məhəbbət. Nifrət o cəhllərə. Birdəki nifrət, sevginin mənası duymayanlara. Nifrət edirəm mən o insanlara. Ceyhunam deyirəm. Mənə inanın. Yanıram halına mən o cəvanın sevməsəydi əgər həmən dilbəri görməzdi bu qədər ağır günləri. Sevməsəydi əgər həmən dilbəri görməzdi bu qədər ağır günləri.